Hesablama Palatasından məlumat aldıqda bəlli oldu ki, həmin 13 qurum artıq hesabatını təqdim edib. Amma mütəxəssislər deyir ki, qurumların təqdim etməli olduğu hesabatın iki forması var. Palataya təqdim edilən hüquqi bir prosedurdan irəli gəlirsə, qurumun gəlirləri, xərcləri, qazancı, bir sözlə nə qədər rentabelli fəaliyyət göstərməsini əks etdirən hesabatında öz saytlarında yerləşdirməlidirlər. Bu bir şərtdir belə deyək. Büdcədən maliyyələşən qurumlar buna nə dərəcədə əməl eləyir? Sual işarəsi. Ümumiyyətlə, hesabatlar mütləq şəkildə ictimaiyyət üçün paylaşılmalıdırmı? Bu da təbii ki, bizim üçün marağı olan məsələdir. Bunun da sualının cavabını axtarmağa çalışacaq və icra edilmirsə, buna görə hansı məsuliyyət daşınılır? Bu sualların cavabını araşdırmaçı jurnalist Hasib Babalı ilə tapmağa çalışacaq. Biz indi onunla müzakirə edəcəyik. Hafiz bəy bizi xəttə gözləyir. Təxminən bir dəqiqədən sonra sizinlə müzakirəsini aparacaq Hafiz bəylə və şirkətlərin hesabatlığı məsələsi həm belə deyək, İqtisadiyyat Nazirliyində olan lozunqlarda qeyd edildiyi kimi kölgədən işığa doğru çıxmaq baxımından da son dərəcə vacibdir. Həm də İstənilən şirkətin hesabatlığı açıq şəkildə bilinməlidir və insanlar da bilməlidirlər. Həmin tutaq ki, ya dövlət şirkəti olsun, ya özəl şirkət olsun, burada artıq bir fərq qoymağa ehtiyac yoxdur. Hesabatlıq açıq şəkildə olarsa, müəyyən çərçivələr daxilində təbii ki, konfidensiallıq burada vacibdir. Bu şirkətin necə fəaliyyət göstərdiyini, hansı effektivlikdə fəaliyyət göstərdiyini açıq şəkildə ortaya çıxara bilər və Hafiz bəylə biz bağlantı yaradırıq. Axşamınız xeyirli olsun, xoş gördük sizi. Axşamınız xeyir. Hafiz bəy, sualım belə olacaq. Bu istiqamətdə sizin də əvvəllər araşdırmalarınız olub, onun üçün fikirləriniz bizim üçün də dəyərlidir. Bugün büdcədən maliyyələşən qurumların neçəsi 2020-ci ilin hesabatını ictimaiyyət üçün açıq şəkildə paylaşıb? Bu bizim üçün maraqlıdır, bundan başlayıq. Çox maraqlı mövzudur və hesab edirəm ki, cəmiyyət üçün müzakirəsi və təqdim olunması maraqlı olan məsələdir. Bilirsiniz ki, büdcə təşkilatları və baş büdcə, kredit sərəncamçısı olan dövlət qurumlarının maliyyə hesabatlığı ilə bağlı Nazirlər Kabinetinin iki sərəncamı olub 2018-ci ildə. Bu G10 sayılı nömrəli qərardır və 504 sayılı qərardır və bu qərarların hər biri maliyyə hesabatlığının müxtəlif tərəflərini cəmiyyətə təqdim olunmasını zəruri edir və tələb edir. Bu tələblərə uyğun olaraq məlumatlar Maliyyə Nazirliyinə, eyni zamanda Hesablama Palatasına təqdim olunmalıdır. Amma qaydalarda o da var ki, digər qaydalarda o da var ki, bu 504 sayılı qərardır. Bu məlumatlar eyni zamanda açıqlanmalı, ictimaiyyətə açıqlanmalı məlumatlardır. Dövlət qurumları bu məlumatları öz internet səhifələrində yerləşdirməlidirlər. Cəmiyyətin marağı dairəsində olan məlumatlar olduğuna görə. Çünki bu dövlət büdcəsinin vəsaitləridir, ictimai əhəmiyyətli vəsaitlərdir və onların istifadəsi ilə bağlı cəmiyyət məlumatlı olmalıdır. Müşahidələrim onu göstərir ki, bu il xüsusilə bu məlumatların açıqlanmasında geriləmələr var. Əksər dövlət qurumları. O cümlədən bu Nazirlər Kabinetinin bu qərarına nəzarət etməli olan və bu sayda bir bayraqdar olmalı olan hesabatlıq baxımından önünə getməli olan dövlət qurumlarından İqtisadiyyat Nazirliyi, Ədliyyə Nazirliyi qanunların icraatına nəzarət edən dövlət orqanı olaraq və digər belə Nazirlər Kabinetinin özü belə bu hesabatlıq tələblərini əməl etmir və cəmiyyət görmür ki, bu dövlət qurumlarına nə qədər vəsait daxil olubdur, büdcə vəsaitləri olaraq onların öz təsərrüfat fəaliyyətin, təsərrüfat və deyək ki, büdcədən kənar fəaliyyəti olaraq nə qədər vəsait daxil olub və bu vəsaitlər necə istifadə olub, hansı istiqamətlərə, funksional, iqtisadi və digər sahələr üzrə bu vəsaitlər necə istifadə olunub. Yəni, hesab edirəm ki, Hesablama Palatasının bu açıqlaması cəmiyyətə bir siqnal xarakteri daşıyır ki, dövlət qurumları bu məsələdə öz üzərlərinə düşən vəzifələri qanuna uyğun şəkildə icra etmirlər. Eyni zamanda bu ictimai nəzarət baxımından da, yəni cəmiyyətə bir siqnal verirlər ki, mən Hesablama Palatası olaraq bu məlumatları ala bilmirəm, mənə bir dəstək verin. Bu mənada mən ARB kanalının bu
mövzuya müraciətini haqlı sayıram və cəmiyyət də bu məsələdə hesablama palatasına dəstək verməlidir. Bəli, Hafiz bəy, vacib məsələləri qeyd etdiniz və daha bir mövzu var. Vaxtımız məhduddur, ona görə sizdən xahiş edirəm, lakonik olaraq cavab verəsiniz. Ümumiyyətlə, dövlət təşkilatlarının bu hesabatlarının gecikdirməsi yaxud dolğun şəkildə paylaşmaması, hansı ki siz barəsində ətraflı danışdınız, nədən qaynaqlana bilər? Yəni, hesabatı təqdim etmədiklərinə görə qurumlara qarşı hansısa cərimə mexanizmi qanuni əsaslarla tətbiq edilə bilərmi məsələsi bu sualın bir hissəsidir və əldə olunan hesabatlara əsasən büdcədən maliyyələşən hansı təşkilatlara daha zərərlə işləyirlər? Yəni, burada hər hansısa bir ortada məlumat varmı? Rentabelli fəaliyyət göstərənlər, rentabelli fəaliyyət göstərməyənlər, qurumlara görə sizdə hansısa bir fikirlər varmı ki, misal üçün, bu qurum daha rentabellidir, bu qurum daha rentabelsizdir və buna görə də o hesabatlığı açıqlamır? Belə fikirlər varsa, buyurun, sizdən işləyək. Bu məlumatların açıqlanması ilə bağlı inzibati xəta olaraq cərimələrin tətbiqi ilə bağlı, yəni bu qaydalar artıq 3-cü ildir qüvvədədir. Mən hər hansı məlumat eşitməmişəm, yəni Maliyyə Nazirliyi olsun, ya deyək ki, hesabatların təqdim olunmalı digər orqan bu hesablama palatasına təqdim etməməklə əlaqədar hansı cərimə sanksiyası tətbiq olunub. Mən bu informasiyaya malik deyiləm. Amma eyni zamanda inzibati xətalar məcəlləsində bu məsələnin müəyyən olunmağı barədə təəssüf ki, məlumatlı deyiləm. Amma eyni zamanda hesab edirəm ki, əgər yoxdursa bu maniyə, bu boşluq aradan qaldırılmalıdır. Çünki əgər bu yüzlərlə dövlət qurumları, eyni zamanda bu tək dövlət qurumları aid deyil, dövlət büdcəsində maliyyə yardım alan digər dövlət qurumları da, məsələn, Azərqold, necə ki, hesablama palatasının məlumatında qeyd olunub, Azərqold maliyyə yardım alır dövlətdən, azal 100 milyonlarla dövlət vəsaiti alır dövlət büdcəsindən. Bakı Kongreslər Mərkəzi olsun və digər dövlət qurumları ki, hansılar ki, dövlət büdcəsindən maliyyə yardım alırlar, bunlar deyək ki, təsərrüfat hesablı müəssisələrdir. Bunların hesabatlılığının olmaması üzrə maliyyə sanksiyalarının tətbiq olunması onların vəzifəli şəxslərinə qarşı. Hesab edirəm ki, bu qabaqlayıcı, preventiv bir addım olardı ki, bu problemlər arxada qalsın. Və eyni zamanda mən bayaq siz çıxışınızda qeyd etdiniz əvvəldə, mən istəyirəm ki, bu məsələyə toxunmaq vacibdir. Şirkətlər, özəl şirkətlərin hesabatlığı məsələsi də Azərbaycanda çox axtayır. Mən hesab 2000-ə yaxın demək ki, qiymətli kağızları dövriyyədə olan, eyni zamanda qiymətli kağız emitenti olan şirkətlər ki var, onların hesabatlığı çox məhdud həcmdədir. Yəni, onlar qanunla həm dövri mətbuatda bunu dərc etməlidirlər, eyni zamanda korporativ saytları varsa orada da bunu açıqlamalıdırlar və buna nəzarət edən orqan Maliyyə Nazirliyidir. Maliyyə Nazirliyi bu məsələni, Maliyyə Nazirliyi özü hesabatlıq tələblərinə əməl etmir. Eyni zamanda bu hesabatların, şirkətlərin hesabatlığı, korporasiyaların maliyyə hesabatlığı ilə bağlı tələblərin gözlənilməsi, o tələblər ki, inzibati xətalar məcəlləsində artıq inzibati xəta olaraq müəyyən olunubdur. Və bunların qarşısının alınması ilə bağlı hər hansı tədbir görmür. Və ya tədbir görürsə belə, ictimaiyyətə bu haqda məlumat vermir. Mən bir başqa məsələ də deyim ki, Maliyyə Nazirliyinin Maliyyə Nəzarəti Dövlət Xidməti var. Bu qurum özü hətta belə 2020-ci ilin fəaliyyəti üzrə öz təsərrüfat, bu təsərrüfat eyni zamanda büdcə vəsaitlərinə nəzarət baxımından fəaliyyəti haqqında da hesabatı açıqlamayıbdır. Yəni, belə bir şəraitdə dövlət qurumlarından hesabatlıq tələblərinə əməl etməsi ilə bağlı situasiyanın nə dərəcədə ağrılı və ağır bir durumda olduğunu təsəvvür etmək yəqin ki, tamaşaçılara çətin olmaz. Eyni zamanda yenə fikirləşirəm ki, hesablama palatası bu məsələdə nəinki cəmiyyətdən dəstək gözləməlidir, özü də bu məsələdə aktiv olmalıdır. Yəni, bu bir növ şikayətlilik kimi göstərir ki, onlara məlumat təqdim etmədər. Bəs Maliyyə Nazirliyi niyə susur? Bu məlumatlar eyni zamanda onlara da təqdim olunur. Onlara təqdim olunur mu? Niyə onlar bu barədə susurlar? Yəni, bu məsələdə suallar cavablardan kifayət qədər çoxdur və ictimaiyyət də telekanalların vasitəsilə bu məsələni gündəmdə saxlamalıdır ki, cəmiyyətimiz daha şəffaf olsun, məlumatlar, ictimai məlumatlar daha əl çatan olsun və şəffaflıq, ölkədə şəffaflıq, ictimai məlumatlıq, İctimai iştirakçılıq tələbləri qanunun müəyyən etdiyi həcmlərdə və proporsiyada olsun ki, insanlar bu proseslərin iştirakçı olduqlarını bilsinlər.
Bəli, Hafiz bəy, çox gözəl. Onlar üçün yad olmadığını bilsinlər. Bəli. Çünki söhbət milyarlarla vəsaitin dövlət qurumları tərəfindən istifadəsindən gedir və insanlar bilməlidirlər ki, bu vəsaitlər necə qazanılır və onlar hara xərclənilir. Bəli. Hafiz bəy, biz minnətdarıq bu fikirlərinizə görə. Bir sıra maraqlı nüanslara toxundunuz. Təşəkkür edirik, ümid edirik ki, hesabatlıq məsələsində, irəlidəki sizinlə müzakirələrimizdə bu tip problemli məsələlər ortaya çıxmaz. Bir daha gedirik, bizimlə canlı bağlantıda araşdırmaçı jurnalist Hafiz Babalı idi.